Tamam, bu səhər yaşınız inşallah. Mən də yaxşıyam. Bu gün toyuqlarımıza ağız qapanma, göz yaşlımaları, bir də burun sulanmasına qarşı bir dua bir dərman edəcəyik. Gəlin indi onu sizə göstərdim. Birinci ərinizə soğan. Toyuğunuz nə qədərsə o qədər yaxın soğan doğraya bilərsiniz. Şimdi doğraya bilərsiz. Ha, hə, dosta indi hə, mən ə, və soğanımızı doğrayacağam. Amma qabığı olmasın içərisində. Amma qabığı olmasın içərisində. İndi mən bunu doğrayım, davam edək. soğan indi bunu belə doğradıqdan sonra mən mən bu qədər doğradım. Bunu siz çox da doğraya bilərsiniz. İkinci olaraq da onun üzərinə nanə. Çoxan, yəni çox artıq tökməyin. Soğan nə qədədirsə, onun da o qədər tökün. Çox töksən беşdə biraz nəsa olar, amma soğan nə qədərsə, nanəni də o qədər tökə bilərsiniz. Yenib. Bunu yaxşı-yaxşı qarışdırmaq lazımdır. Mən bu növlər bu qədər hazırladım. Bu soğan. O soğanı törkadan da kəsib edə bilərsiniz, bıçaqla da doğraya bilərsiniz. Mən törkadan kəsitmədim, bıçaqla doğradım. İndi bunu yaxşı-yaxşı qarışdırması lazımdır il zətfən. Ə dəstərlər, indi bunu toyuqlarımıza verəcəyik. İnşallah göz yaşarmalarına, burun axıntılarına bir də ağız qapama aşma xeyir olacaq. Gəlin indi bunu yerə tökək. bax ha. Bizim heyranatlarımız da var. Bizim heyranatlar da, bizim heyranatlarımız da var dostlar. Onlar da yaxın bir zamanda ortlanma videolarını, bir də cinsiyyətlərindən danışacaq. Nə tər bir heyvandır, nə qədər yumurtacıdır və sairə, və sairə danışacaq bunlarda. İnşallah gələcək zamanlarda yakayx haqqında, buram haqqında hamısını sizlerle incələyəcəm. Mənim heytdə yakayxlarım, buramlarım ə heyratlarım vardır. Bunların hamısını sizlerle paylaşıb incə incə yeyəcəm. Yeyəcəyik. Başla indi toyuqlarımızı açırıq. Siz də toyuqlarımızı birinci dəfə də göstədirəyəm. Maşallah deməyi unutmayın. Allah hamının malına bərəkət versin. Allah hamının malına bərəkət versin. Maşallah, maşallah. Dostlar, benim çantalarımda bir ikisinde göz sulanması var. Ama ama bu dermanı ben verdikten ben bu ıı, gelip yani o dermanlara dermanlara 5 mart 3 mat, 2 mat vermeyin. Yani ben bunu hazır verdikten sonra hayvan özüne geldi. size vermez vermenizi öderim. Sağ olun dostlar. Kanalıma Kanalımıza like atıp abone olmayı unutmayın. Like ne kadar gelirse biz de o kadar yaxşı şeyler paylaşacağız.